Yaxşı. Burda son məsələ qalıb. O bu da budur ki, şüəra 18-ci ayədə. Deməli, Quran rivayət Quran qeyd edir Musa peyğəmbərin suru onun eh sarayında həddiblə vaxtına qədər böyüməsə söz açır. Şu R 18. Qala alam. Murad bika fina validan. Və labisa fina min umruk senin. Deyir aya, əgər e, im e, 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 musaididlər bizdir səni uşaq vaxtın uşaq vaxtından öz yanımızda böyütmədik və müəyyəm ömrünün müəyyəm bir illərini sən bizim aramızda yaşamadın. Burada hədə vəli sözü var. Vəlid. Qalə, ələm rabbika. Biz sad həbə vermədimi? Finə aramızda vəliddən. Vəli sözü ərəb dilində bir növ cavan deyirlər. Ki hələ bu adam həd buluğ olmur. 15 yaşdan 14-dən biraz aşağı. Həd buluğluğunun odalarında vasif, vasif. Musa peyğəmbər həd loqədər veronas hanedarlığı və ondan sonra həmçinin ondan sonra da ayındasasam, e, deməli hətta o vaxtdan qədər yaşayıb e, sarayda tək olan bitmir, hətta ondan sonra da aya qeyd edib. Belə bir də finə yaşadığım biz aramızda min umruke sinin müəyyən bir illər. Ki bətax əsasən 30 il eldilər ki, bu da bir növ bizim necə çarpmır. Dəqiq nəzər, dəqiq rəqəm mən deyə bilmərəm, çünki bura dəqiq il yoxdur. Musapemə konkret neçəsi ilə qədər neçə il, neçə yaşın qədər yaşayıb e, Filonos rayonunda. Dəqiq rəqəm yoxdur. Ən azından hadd-ı buluğ olana qədər yaşayıb. Ondan sonra da yaşayıb Ayımcı əsasən 18-ci ay şoğra, amma neçə il dəqiq məlumat yoxdur bizimdə. O ilni bütün bu illərini bütpəlasik mühitində yaşayıb olar aslında zerrə qədər də bütpəlasların o əqidəsi bunu təsir eləmir firun qaral güyməşici bu uşaq yaşasın böyüsün cahinlərin arasında ta bütpəres oulsun bu da bu dini əqidə qəbul eləsin amma ta bundan xəbersiz idi ki bu adam zerrə qədər də öz əqldəsindən çıxmayı və bunların o fikrini qəbul etməyib əvvəl vaxtdan tovhidçi və tovhidçi də yəni tək Allahçılıq axı kimdə qalıb. Və son cümləmiz Ta-Ha-nın 9-cu ayədə Allah bizə beloxmuşdur. Allah quruciy və tusna və tusna ala ayni. Allah quruci Ey Musa, sən mənim gözümün qarşısında böyümüsən biz sabitə böyüttü gözümüzün qarşısında və yaxud da talaha 41-ci ayədə nəc Allah təala bunu eləyib belə vəstə nə vəs, vəstan vels tənəətuka təd olsun vəstənəətuka li nəfsi çünki bəz hərflər yaxşı düşmür deyə vəstənəətuka li nəfsi Allahın isəbini bura məlum olur və əbə deməkdir ki Allah seçib bunu özü üçün bir peyğəmbər kimi yetişisin və ortaya da çıxarsın. Bir halda, belə bir olduq halda Allahın beydilə desə desə məcaz məyanda, Allahın gözü qarşını görən bir şəxs, Allahın istəyə əsasında peyğəmbər olacaq bir şəxs nəcür bütə istayış eləsin? Bu qədər bitti dərsimiz. İnşallah biz gələn dərs oxuyacağıq ikinci mərhələni. Mədiyəndə 10 il yaşamaq dərsimizi oxuyacağıq. Dərsdə biraz söxouldu, e, mövzu e, yarımçıq qalmasın deyə məzmunu hamısını danışdım. İnşallah diqqətnə və səbrindən qulaq asınız deyə Allah hamımıza dəyə olsun. Allah hamımızın duasını qəbul etsin. Allah ilmimizi artırsın, imanımızı kamilləsin. Amin. Allahumma salli ala Muhammadin və alı Muhammad və ajil faracahum.